Qızım hər şey yaxşıdır, yaxşı. Sizdən götürsünüz. Gəl gedək. Ayda, siz riyaziyyat imtahanına hazırlaşmışsınız? Yox, mənim yadımdan çıxıb. Mən də pis yazacağım. Mən heç bilmirəm imtahanları. Bilmirəm. Çünki yenə valideynlərimdir. Ayda, bilsinlər mənə. Hər Mən heç yazmıram. Mənə də heç yazmırlar. Hadi, elə. Vəbşəyə qoyuram bunu təyər. Mən bilirəm ki, sənin valideynlərin səni çox istəyir, çox qayğı göstərirlər. Mən də istəyərdim ki, mənə o qədər istəsin. Mən də belə istəyərdim. Yox, siz mənə başa düşmürsünüz. Onlar çox mənim üstümə gəldi. Hər şeylə maraqlanırlar. Hər gün məktəbə gələndə soruşurlar ki, sənin dərslərin nətər getdi. Telefonun səsini rejimdən çıxartıram ki, anonimliklə mənə zəng vuranda telefon götürmür. Benzin dayımlarında saçlarına zənglərə cavab verirdi. Dəniz, məncə sən düz demirsən, çünki onlar sənin valideynlərindir. Onlar həmişə sənin üçün ən yaxşısını istəyirlər. Amma bəlkə həqiqətən Dəniz bezi bunlardan. Dəniz bizə niyə cavab vermir telefona? Hayır, sən vururuq hep ayaqdan. Onun dostları da çox pis nümunədir bu qıza. Mənə indi Antal zəng eləyib. Hə, alo ata. Hə, indi məktəbdəyəm. Necə? Evə gəlim? Hə, yaxşı, qaçıram, gəldim. Geri getməliyəm Dəniz. Ata, məni evə çağırırsan? Hə, onda tez gəl. Ayda, artıq axşam olub. Mən burada qala bilmərəm. Evə getməliyəm. Harda yatacağam burada? Gərək gedim evə. Uşaqlar da onsuz da gediblər evə. Buyurun. Hardaydın səhərdən? Harda gəzirsən? Ana yemək nə var? Allah nə yeməyinə var? Elə bir keşin olmamış kim gəlmişsən? Onu qoymuşdum səsdəki, da siz zənglərinizə cavab verməyin. Mən istəmirəm da siz məndən maraqlansınız. Mən də bizim onlardan. Mən istəmirəm ki, onlar qədər yaxın olsunlar. Mən istəyirəm ki, bizim aramızda məsafə olsun. Mən də böyük uşağam. Mənə həmişə maraqlanırlar. Ana, ata, mən sizə bir şey danışmalıyım. Siz bəlkə fərqli deyilsiniz, ancaq mənim üstümə çox gəlirsiniz. Qızımız düz deyir. Artıq uşaq deyil ki, yeni yetməlidir. Biz onu çox kontrol etməməliyik, üstə düşməməliyik. Hə, düzdür. Mən eminəm ki, valideynlərim mənə yenə başa düşürəcəklər. Mən onlara yaxşılıq edə bilməm. Qızım, səndən razıyıq. İstəyirsənsə sabah sənə zəng vurmayım heç. Hə, sabah get nə qədər istəyirsən dostlarla gəz, amma nəsə bizdən lazım olsa zəng vur bizə. Biz həmişə sənin yanındayıq. Doğrudan? Hə. Çox bizə bilərsən. Sağ ol. Dəniz, gəlirsən məktəbə? Birisinin anından soruşursan. Ana, onlar mənə girim dostlarımla bir yerə. Əlbəttə olar, gedin gəzin. Doğrudan artıq anam icazə verir. Nə yaxşı. Nə yaxşı, Dəniz, gəl. Gəl gedək. Sağ olun. Sağ olun.